Bir Barış Mehmetov adına götürüyor. Bu küçük bir orta mektebinde 8 Asiye Şaciye salonu var. Kitaplarla inkişaf ediyen Dineç Bahiyesinin bir üzvü. Ben bu üçüncü eserim Daniel Defoe, Robin Cruz eserini okumuşum. Robin Cruz eserinde denizden bahsedir. Robin Cruz ömrünün tam 40 yılını denizde geçirir. O 1632 ilde çok varlı bir ailede doğulmuştur. Onun atası onun yani büyük bir vazifede olmasını arzuluydu ama onun yaşı çok koca olduğu için onun yani dersleriyle çok bile meşgul olabilmirdi. O bir müddetten sonra büyüdükte öz dostu ile evden habersiz gemiyle seyahat için çıkıp o seyahat müddetinde gemiyle gittiği müddette çoklu dalgalar ve tufan kopdu. Ve hemen anda onların gemisi yırğalanarak battı. O quldurların eline düştü. Tam 4 quldurların elinde esir kaldı. O orada yani kaldığı müddette quldurların destelerinde çok büyük ad kazanmıştı. Bir gün quldurların büyüğü onunla ova getdi. O denize ova getdi. Onlar qayıqda getdikdən onun yanında özü kimi bir insan da var, bir nəfər də var idi. O getdiyi anda tüfəngi əlinə götürərək quldurların başçısına əmr etdi ki, tez dənizdən dənizə tullansın. Amma onu öldürmək məqsədi deyildi, çünki o bilirdi ki, o üzərək təzdən geriyə qayıda bilər. O qayıqla gedib bir adaya çatdı. O adada bir neçə müddət qaldıqdan sonra yekə bir gəmi gördü. O gəminin gəldikdə elə bilirdi quldurların gəmisidir. Yanındakı çox belə dəhşətli qorxurdu. Amma gəldikdə onu gördü ki, onlar yəni dostlarının gəmisidir və onlar bir daha azadlığa qovuşdu. O gedib bir müddətdən sonra isə yenidən azadlığa qovuşduqdan bir müddətdən sonra yenidən gəmidə səyahətə çıxdı və valideynlərin yanına getmək istədi. O gəminə səyahətə çıxdıqda gəminin sürən kapitan deyir ki, yəni hava çox pisdir, yəni biz yerdən qəza edib. O da deyir ki, yox, heç bir şey olmaz deyir. Onlar gəldikdən sonra tufanlara öz bilir gəmi yenidən batır. Gəmi batdıqda isə gəmidən bir yüksək çıxır. Gözünü açdıqda adada idi. O adada gözünü açdıqda gördü ki, gəmi xoşbəxtlikdən gəlib qayaların yanında dayandı. Bu qayaların yanına gedib gəmidən bir çoxlu ərzaq götürdü və özünlə qızıl pullar götürdü. O özünə orada çoxlu şərait qurdu, amma istədiyi kimi qızıl pullarla heç bir şey edə bilmədi. Mən də burada o ideyə gəldim ki, o qızıl pullarla, yəni bu dünyada pulla hər bir şey ölçülmür. O yenidən həmin qaldığı adada özünə çoxlu böyük bir millət qurur və orada özünü hətta şah kimi hesab edir. Bir müddətdən sonra elə qərar gəlir ki, o yenidən İngiltərəyə qayıtsın. Və öz gəmisinə minərək İngiltərəyə qayıdır. O 1687-ci ilin iyunun 2-sində ilk dəfə İngiltərəyə gəldi. Yox, getdiyi müddətdən sonra İngiltərəyə gəldi. O gəldiyində isə ona hər bir şey yad gəlirdi. O öz valideynlərini axtarırdı, amma valideynləri uzun müddət bundan əvvəl ölmüşdü. Onun qardaşı filan da ölmüşdü. Qardaşının 2 dənə oğlu qalmışdı, amma onları yəni gəldiyində heç kim sevinmir. O yenidən tam bir il yəni pulsuzluqla yəni əziyyət çəkir, amma onun yenidən orada köhnə dostlarından birisi gəlir, ona dostluq edir və o yenidən gəlir öz hüquqları ilə valideynlərindən qalan mirasın bir qismına yəni sahib olur. O ona qalan xeyir gətirən bir malikana qalır. O malikanla çoxlu pullar qazanır. O qısa müddətdən sonra çox varlaşır və özünə xeyirxahlıq edən insanlara da çoxlu xeyirxahlıq edir. Yəni burada da onun yəni o ideyə çatdım ki, yəni etdiyiniz yaxşılıqlar heç vaxt itmir. Nə vaxtsa yəni yenidən özünüzə qayıdacaq. O həmin qayıtdığı adiyə yəni yenidən dönüş edir. Oradakı dostlarının yanına gedir. Oradakı dostları isə çox belə vəhşiləşmiş halda idi, amma onların yanındakı iranlılar isə onları yəni öz dillərini, yəni öz dilləri ilə idarə edə bilir. O oradakı ərzaq köməkliyini etdikdən sonra yerdən geriyə dönür və ora bir qayıq göndərir. Qayığın içində lazım olacaq əşyalar göndərir və 7 dənə gənc qadın göndərir ki, oradakı həmin insanlar ailə qurabilsin. O İngiltərəyə gəldikdən sonra 1705-in yanvarın
içisinde yeniden İncil Terry'e kaydır. Yok, yan var içisinde yeniden İncil Terry'e kaydır. Ve o ömrünün son günlerini öz yani aile kurduğu insanla öz uşaqlarıyla ömrünün son günlerini keçirir. Ben bu kitabı okuyup kurtardıktan sonra onu başa düştüm ki, dünyada pul çox şey həll etsə də, yəni bəzi şeylərdə həll edir. Məsələn, insanın yəni elə hallarda pul canını belə qurtara bilmir. Mən sonra da onu başa düşdüm ki, insan etdiyi yaxşılıqlar, etdiyi fədakarlıqlar bir gün ona qayıdır. İnsana bu dünyada pul yox. Onun etdiyi yaxşılıqlar, onun yəni qazandığı adı qalır. Ta öldükdən neçə əsrlər belə sonra. Mən də həm yaşlarıma tövsiyə edirəm ki, belə kitablar oxuyaraq, yəni öz zehinlərini güzləndirsinlər, həm də söz yaratıqlarını güzləndirsinlər.